Hörmətli izləyicilər, dünən axşam saatlarında Xəzər dənizində baş verən vulkan püskürməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyi vulkan palçığının görüntülərini yayımlayıb. Belə ki, palçıq vulkanı Salyan rayon istiqamətindən sahildən 30 km aralda Daşlı adasında baş verilməsi bildirilir. Milli TV olaraq onu da qeyd edək ki, baş verən palçıq vulkanının püskürməsi Xəzər dənizində yeni bir adanın yaranmasına səbəb olub. Əziz Milli TV izləyiciləri, kanalımıza abunə olub, bəyənib, paylaşım etməyi unutmayın ki, hər gün yeni sensasiyon xəbərləri bizdən öyrənəsiniz.